Salam, hörmətli izləyicilər. Təhsil gündəliyinin bu həftəyə olan buraxılışı ilə qarşınızdayıq. Çin hökumətinin texniki yardımı hesabına tədris prosesində istifadə olunması məqsədi ilə Təhsil Nazirliyinə və Kənd Təsərrüfatı Nazirliyinə 20 min ədəd notebook, elektron lövhə, proyektor, printer və digər IKT avadanlıqları təqdim edilib. Təhsil Nazirliyi və Kənd Təsərrüfatı Nazirliyi ilə Çin Xalq Respublikasının İqtisadi Texniki Mübadilə üzrə Beynəlxalq Mərkəzi arasında IKT avadanlıqlarının təhvil verilməsi barədə aktın imzalanma mərasimi keçirilib. İKT avadanlıqlarının təhvil verilməsi barədə aktı Azərbaycan Respublikası Təhsil Naziri Mikayıl Cabbarov, Kənd Təsərrüfatı Naziri Heydər Əsədov və Çin Xalq Respublikasının Azərbaycan Respublikasındakı Fövqəladə və Səlahiyyətli Səfiri Wei Jinhua imzalayıb. Təhsil Naziri Mikayıl Cabbarov bildirib ki, bugün Azərbaycan və Çin arasında əməkdaşlıq daha geniş şəkildə inkişaf edir. Təhsil Nazirliyi tərəfindən region məktəblərinin IKT avadanlıqları ilə təchizatı layihəsi hazırlanmışdır. Layihənin məqsədi təhsil sisteminin müasirləşdirilməsi və beynəlxalq rəqabət qabiliyyətinin yüksəldilməsi, təhsil müəssisələrində IKT-nın tətbiqinin genişləndirilməsi, region məktəblərinin IKT avadanlıqlarına olan ehtiyacının ödənilməsi və əhalinin bütün təbəqələri üçün keyfiyyətli təhsil almaq imkanının yaratmaqdan ibarətdir. Kənd Təsərrüfatı Naziri Heydər Əsədov bildirib ki, IKT avadanlıqlarının verilməsi təkcə münasibətlərin inkişafı üçün deyil, eyni zamanda aqrar sahədə təhsil sistemində bacarıqların təkmilləşdirilməsi, institutlarda elmi tədqiqat işlərinin gücləndirilməsində, eləcə də informasiya məsləhət xidmətinin genişləndirilməsində mühüm rol oynayacaq. Çinin Azərbaycandakı səfiri Wei Jinhua Azərbaycanla bütün sahələrdə olduğu kimi təhsil sahəsində də əməkdaşlığa hazır olduqlarını söyləyib. Nazirlər Kabinetinin şöbə müdürü Nail Fətəliyev ölkədə təhsil sahəsində kifayət qədər bilik və bacarığa malik olan gənclər hazırlandığını qeyd edərək, yaxın zamanda peşə təhsili üzrə müasir avadanlıqların təhsil müəssisələrinə veriləcəyini diqqətə çatdırıb. Qeyd edək ki, təhsil müəssisələri üçün nəzərdə tutulan avadanlıqların verilməsinin əsas məqsədi təhsil sistemini müasirləşdirmək, beynəlxalq rəqabət qabiliyyətini yüksəltmək, IKT tətbiqini genişləndirmək və region məktəblərinin IKT avadanlıqlarına olan ehtiyacını təmin edərək əhalinin bütün təbəqələri üçün keyfiyyətli təhsil almaq imkanını yaratmaqdır. Tələbələrin köçürülməsinin sadələşdirilməsi və şəffaflığın təmin edilməsi məqsədi ilə ötən il istifadəyə verilən Transfer EduAz portalından bu ildə çox sayda tələbə yararlandı. Açıqlanan nəticələrə əsasən müraciətlərin əksər hissəsi Təfəkkür Universitetindən digər ali təhsil müəssisələrinə köçürülmək istəyənlərin payına düşür. Ötən bir neçə gün ərzində Təfəkkür Universitetinin daha 100-ə yaxın tələbəsi ümumi qaydada transfer.edu.az portalından istifadə etməklə digər ali təhsil müəssisəsinə köçürülüb. Yəni, yay tətili ərzində universitetin digər ali məktəblərə köçürülən tələbələrinin sayı 300-ə çatır. Digər məktəblərə köçürülmək üçün isə tələbələrin transfer.edu.az portalına müraciət etmələri üçün son tarix sentyabrın 25-də başa çatacaq. Təhsil Nazirliyinin rəsmisi belə deyir. Köçürülmələr yay və sessiyası müddətində baş verir. Yay sessiyasında köçürülmələrimiz iyul ayından başlayıb və sentyabrın 25-nə kimi davam etməsi nəzərdə tutulur. İndiyə kimi müraciət edən tələbələrin sayı 1500-ə qədərdir və bunlardan 1000 nəfərə yaxın artıq köçürülüb. Eyni zamanda bildirmək istəyirəm ki, köçürülən tələbələr arasında Bakı dövlətə müraciət edən tələbələr sayı çoxluğu təşkil edir və Təfəkkür Universitetindən tələbə axını var. Qeyd edək ki, Elm və Təhsil Mərkəzi Təfəkkür Universiteti 2016-cı il oktyabrın 11-də Təhsil Nazirliyinə müraciət edərək universitetin təsisçilər şurasının maliyyə vəziyyətində yaranmış problemlərlə əlaqədar fəaliyyətinin dayandırılması barədə qərar qəbul edildiyini bildirib. Eyni zamanda universitetin 5 illik akreditasiya müddətinin 2016-cı ildə bitdiyi nəzərə alınıb. Bu səbəbdən Təhsil Nazirliyi Təfəkkür Universitetinin akreditasiyasının keçirilməməsinə qərar verib. Sentyabrın 22-sində Təhsil Naziri Mikayıl Cabbarov Macaristanın ölkəmizdə yeni təyin olunan səfiri və Dünya Bankının missiya üzvləri ilə görüş keçirib. Təhsil Naziri Mikayıl Cabbarov Macaristanın Azərbaycan Respublikasına yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Viktor Sederkeni ilə görüşüb. Görüşdə Azərbaycan və Macaristan arasında təhsil sahəsində əlaqələrin cari vəziyyəti və gələcək inkişaf perspektivləri müzakirə edilib. Mikayıl Cabbarov Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasının müəyyən etdiyi hədəflərə uyğun olaraq aparılan islahatlar barədə səfirə məlumat verib və ölkəmizdəki fəaliyyətində uğurlar arzulayıb.
Təhsil naziri Azərbaycanda səfərdə olan Dünya Bankının təhsil və əmək bazarının diaqnostikası üzrə missiya üzvlərini qəbul edib. Görüşdə ali təhsil və biznes inkubatorları üzrə məsləhət proqramı, erkən uşaq inkişafı siyasətinin təhlili və əmək bazarının diaqnostikası mövzuları müzakirə edilib. Sonra tərəflər arasında qeyd olunan mövzular üzrə Azərbaycandakı gələcək fəaliyyət barədə ətraflı fikir mübadiləsi aparılıb. Təhsil Nazirinin müavini Firudin Qurbanovun rəhbərliyi etdiyi nümayəndə heyəti 2-ci Azərbaycan-Vietnam Dostluq Forumunda iştirak etmək məqsədi ilə Vietnama səfər edib. Səfərin ilk günü nümayəndə heyəti Vietnam Sosialist Respublikasının Təhsil və Təlim Nazirinin müavini Pham Man Hug ilə görüşüb. Görüş zamanı Firudin Qurbanov iki ölkə prezidentlərinin qarşılıqlı səfərlərinin digər sahələrlə yanaşı, təhsil sahəsində də əməkdaşlıq imkanları üçün əlverişli zəmin yaratdığını bildirib. Pham Man Hug Vietnamlı mütəxəssislərin hazırlanmasında Azərbaycan ali təhsil müəssisələrinin müstəsna rol oynadığını, 4000-dən çox Vietnamlının ölkəmizdə təhsil aldığını, əmin məzunların hazırda Vietnamın müxtəlif dövlət və özəl qurumlarında çalışdığını qeyd edib. Həmçinin Pham Man Hug Azərbaycanın təcrübəsini öyrənməkdə maraqlı olduğunu qeyd edib. Ölkəmizin nümayəndə heyəti Vung Tan şəhərində keçirilən Azərbaycan və Vietnam arasında diplomatik əlaqələrin qurulmasının 25 illiyinə həsr edilən 2-ci Azərbaycan-Vietnam Dostluq Forumunda da iştirak edib. Forumda çıxış edən Firudin Qurbanov iki ölkə arasında dostluq və təhsil sahəsində əməkdaşlıq əlaqələrin əhəmiyyətini qeyd edərək bu əlaqələrin inkişafının vacibliyini vurğulayıb. Daha sonra çıxış edənlər Azərbaycanla təhsil sahəsində əməkdaşlığın əhəmiyyətindən danışıblar. Qəbələ və Oğuz rayonlarında bir sıra qəzalı məktəblərin yerində yeni modul tipli məktəblər inşa edilib. Sentyabrın 20-sində təşkil edilən mediaturda mətbuat nümayəndələrini həmin məktəblərlə tanış etmək məqsədi daşıyıb. Ötən il keçirilən regionların sosial-iqtisadi inkişafına həsr edilən müşavirədə Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Azərbaycanın müxtəlif rayonlarında qəzalı məktəblərin modul tipli məktəblərlə əvəzlənməsi davam edir. Növbəti məktəbin açılışı sentyabrın 20-sində Qəbələ və Oğuzda baş tutub. Açılış mərasimində Təhsil Nazirliyi rəsmiləri, həmçinin media mənsubları iştirak edib. Qeyd edək ki, bu tipli bir neçə məktəb artıq müəllim və şagirdlərin istifadəsinə verilib. Balakən, Səbirabad, Şəki, Quba, Qusar, Neftçala, Kürdəmir, Ağdaş, İsmayıllı, Tovuz, Göygöl, Tərtər, Göyçayda bəzi qəzalı məktəblər modul tipli məktəblərlə əvəzlənib. İlin sonuna dək ümumilikdə 44 rayonu əhatə etməklə 100 az komplektli və qəzalı vəziyyətdəki kənd məktəbinin modul tipli məktəblərlə əvəz edilməsi nəzərdə tutulub. Ümumilikdə ölkədə olan bütün qəzalı məktəblərin müasir standartlara cavab verən modul tipli məktəblərlə əvəzlənməsi planlaşdırılıb. Modul tipli məktəblərin üstünlüyü onların az məsrəfli olması ilə yanaşı, qısa müddətə ərazidə istənilən relyefdə quraşdırılması, asan daşınması, sinif otaqlarının sayının şagirdlərin sayına uyğun olaraq rahatlıqla azaldılıb artırılmasıdır. Modul tipli məktəblərin digər üstünlüyü budur ki, qəzalı vəziyyətdə olan təhsil müəssisələrində təmir tikinti işləri aparılarkən tədris prosesi dayandırılmır və bu məqsədlə müvəqqəti olaraq səyyar məktəb quraşdırılır. Seyid Qışlaq kənd ümumi orta məktəbi 80 yerlikdir. Məktəbdə 10 sinif otağı, 1 müəllim otağı, kitabxana fəaliyyət göstərir. Müəllim heyəti 20 nəfərdən ibarətdir. Təhsil Nazirliyinin əsaslı tikinti və təchizat idarəsinin rəis müavini Fərhan Əliyev də modul tipli məktəblərin üstünlüyündən danışıb. O bildirib ki, belə məktəblərdə istilik itkisi digərlərindən 2 dəfə azdır. Rütubətlilik yoxdur. Oğuz rayonunun Yemşənli kəndində istifadəyə verilən modul tipli məktəb də 80 yerlikdir. Məktəb 10 sinif otağı, kitabxana və müəllimlər otağından ibarətdir. Hazırda məktəbdə 73 şagird təhsil alır və onların təlim tərbiyəsi ilə 18 müəllim məşğul olur. Məktəbdə bir məktəbə hazırlıq qrupu fəaliyyət göstərəcək ki, burada 12 uşaq təhsil alacaq. Təhsil televiziyasının hazırladığı verilişlərə siz Təhsil Nazirliyinin rəsmi internet səhifəsindən, həmçinin Facebook, YouTube və Twitter səhifələrindən izləyə bilərsiniz. Sağ olun.